spinach. Şelale. Soban yastığı gülü. Çıpınaya neye bakın siz? Salam benim aziz dostlarım. Necəsiz? Bugün aziz sinif yoldaşlarımla birlikte təbiyyat hakkında maraqlı məlumatlar verəcəyim. Birinci sinif həyat bilgisindən sayfə 24-ü açırıq. Mövzumuz təbiyyat haqqındadır. Diqqət ekrana. Təbiyyət. İlk öncə öyrənək ki, təbiyyət nədir? İnsan ətrafında olan bütün reallıq təbiyyət adlanır. Təbiyyət iki yerə bölünür. Canlı təbiyyət, cansız təbiyyət. Canlı təbiyyət. Tənəffüs edir, qidalanır, büyür, çoxalır və məhv olur. Cansız təbiyyət qidalanmır, nəfəs almır, böyümür, çoxalmır. Yer kürəsi çaylar, göllər, dağlar və təpələrlə zəngindir. Onlar əlamətlərinə görə fərqlənirlər. Yer kürəsinin böyük bir hissəsini su təşkil edir. Su canlıların yaşaması üçün ən vacib amillərdən biridir. Su şəffafdır, dadsız və iyisiz mayədir. Su mayə haldadır. Bərk halı buzdur. Qaz halı buxardır. Çay, göl, bulaq suyu içməlidir. Dənizin, okeanın suyu içməli deyil. Bəli dedik, yer kürəsini bir hissəsini sular təşkil edir. Sular, çaylar, göllər, dənizlər, şəlalələr, okeanlara bölürlər. Suların ən böyüğü okeandır. Cəmi 4 okean var. Sakit okean, Antarktik okean, Hint okean, Siman, Buzlu okean. Ən böyük okean sakit okeandır. Bu okean inanılmaz dərəcədə sakit olduğu səbəbindən sakit okean adını alıb. Dünyanın ən uzun çayı Nil çayıdır. Vətənimiz Azərbaycandasa ən uzun çay Kür çayıdır. Bacımın əski bölgəsinin arazisindən axan çaylar. Kür çayı, Tərtər çayı, Aras çayı, Gürdüman çayı. Əlincə çayı, Oxdu çayı, Kürmük çayı, Qatıq çayı, Həkəri. Dünyada ən böyük göl Xəzər dənizidir. Yəni Xəzər gölüdür. O böyük olduğu üçün dəniz adlanır. Xəzər dənizi şovşulu göllər sırasına daxildir. Endingo və Balkan göldü. Dəniz 1642-dir. Dünya ən duzlu gölü Öz dənizidir. Öz dənizi duzluğuna görə dəniz adlandırılır. Əslində göldür. Azərbaycanın Göl Maral Göl
batabat kimi gölleri çoxdur. Məşhur göl 1039-cu ildə zəlzələ nəticəsində Kəpəz dağı ətəyində yaranıb. Təbiət möcüzəsidir. Dünyanın böyük dənizləri Aralıq dənizi, Periqu dənizi, Filippi dənizi və başqaları. Onlardan ən böyüyü Filippi dənizidir. Duzluğuna görə birinci yerdə qırmızı dəniz durur. Şəlalə isə ana təbiyyətimizi bizə təqdim etdiyi mühtəşəm mənzərədən biridir. Dünyada hangi şəlalələr? Hangi şəlalələrdir? Aynı şəlalədir, Cənubi Amerika materində Venezuela da yerləşir. Dünyada ən böyük, ən güclü Niagara şəlaləsidir. Niagara şəlaləsi Şimali Amerikada yerləşir. Azərbaycanın ərazisində bir-birindən gözəl şəlalələr var. Qusarda Lazer şəlaləsi, Qubada Afurca şəlaləsi, Cəbələdə Muncuq şəlaləsi, Yeddigözəl şəlaləsi, Ardımlıda Tektam şəlaləsi. Qalxdıq iri su şəlaləsi. Qalçadda Kotek çay şəlaləsi. Bir çox çaylar mənbəyini dağlardan alır. Dağ təpədən böyükdür. Dünyanın ən hündür zirvəsi Himalay dağlarıdır. Ən uzun Sıra dağları isə And dağlarıdır. Dəniz səviyyəsi nəzərə alınmasa, dünyadan ən hündür dağ Mauna Kea dağıdır. Azərbaycan Respublikasında ən yüksək dağ zirvəsi Bazar düzüdür. Onun hündürlüyü 4466 metrdir. Ölkəmizin şimalında Böyük Qafqaz, Cənubi qərbində Kiçik Qafqaz, Cənubi şərqində isə Talış dağları uzanır. Bazar düzü, Şax dağ, Baba dağ, İlan dağ, Dəli dağ. Bunların hamısı Azərbaycanın ən yüksək dağ zirvələridir. Təpə dağlardan kiçik olan yüksəlmiş ucalığa deyilir. Azərbaycanın 3400 çox zəngindir. Respublikamızda 4500 işçi növü var. Ölkəmizdə dəmir ağac, Eldaş ağac, Saqqız ağacı kimi qiymətli ağaclar bitir. Hamınıza bir-bir təşəkkür edirəm. Bir olaq, həmrəy olaq. Sağ olun, salamat qalın. Cüzay müəlliməmə burdan salam çatdırıram.